Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bax, deməli qaydaları oxuyuram. Normal həyatda elə biləcək şeyləri oxuyun, içərisində etmək və yaxud etməyə cəhd göstərmək qadağandır. Məsələn, maşınla gedərkən qapını açıb tullandıqdan sonra yenidən ayağa qalxıb yerimək. Dayan. Özü də oxur oyunda avtomatik konutlar olacaq bu. Yıxılırsan da, nəsə orada deyəsən düymələr var. Öyrənəcəkdir. Oyunda durduq yerə başqa oyunçulara hücum etmək, vurmaq qadağandır. Kimsə sizə atəş açarsa qaçmaq, hoppanmaq qadağandır. Polis gördükcə qadağaları etmək olmaz. Məsələn, birini vurmaq və ya oğurluq etmək qadağandır. Öz başına polis bölməsi baş basqını və həkimi qaçırmaq qadağandır. Həkimi qaçırmaq zat da var, abar. Öz başına olmaz amma. Mafiyada olmalısan yəqin ki. Rolda olarkən oyundan çıxmaq qadağandır, bax. Rolda olarkən oyundan çıxmaq qadağandır. Rolunu bitirməlisən. Yəni gedirəm yatmağa, gedirəm ayaq yoluna falan belə. Vurulduğunuz zaman həkim sizi sağaltdığında qalxıb həkimdən və polisdən intiqam almaq qadağandır. Rol xaricində mənasız bir formada digər oyunçuları əzmək və ya xəsarət yetirmək qadağandır. Rol xaricində. Sürdüyünüz hər hansı bir maşınla oyunda olan obyektlərə, binalara, insanlara zərər yetirmək qadağandır. Maşın içərisində oturmadan səyahət etmək qadağandır. Maşın üstünə çıxıb sürmək. O, babaş müəllim, necəsiz? Xoş gəldi səcərə. Çox sağ olun. Tanımadım. Mənim adım babaş, tanış olar. A, babaş, mənə nə tələ unutmuşsan? Səndən bir sinifdə oxumuşuq, səndən bir qrupda oxumuşuq. Səndən bu bir şərə. Yanındakı cənabı tanımadım. A, yanındakı cənab mənim təzə tanış olduğum Nahiddir. Tanış edeyim sizi. Nahid, babaş, babaş Nahid. Xoş gəldik. Biz indi bu şəhərdə bildiyin kimi yeniyik, yəni yeni bir həyat qurmağa gəlmişik. Nə təsə oldu ki, babaş da gəldi, xəbərim olmadı. Ha, deməli, ümumiyyətlə bizə şəhəri göstər. Nə baş verir, harada nə baş verir, nə olur? Olur. Hə, onu şəhərdə qala-qala eləyəmdəsiz. Belə indi göstərimdə sizə, haran göstərim, deyim göstərim. Bu arada babaş, babaşa bir telefon almalıyıq bildiyim qədər. Mən telefon aldım da bu şəhərdə. Ha, heç bir şey. Bir telefon aldım. Bir telefon aldım. Telefon yaxşı olaraq. Gedər sizdən bir vəət alaq da. Hə, buyurun. Təsir başlayandan bu şəhər həyatına da. Nasıl işi görək bizlə, nə qazana bilər, nə qazandıra bilər bizə. Sizə təzə başlamışsın deyə qəssab. Qəssab, yəni mən özüm elə başlamışam. Qəssabla, nə gözə. Hə, indi həqiqətən qəssab yaxşı. Bu benzin dolduran necə, pul var orada? Hə, yox, o uzun işdir, çox uzun işdir. Allah. İməyin var, iməyin. Yox, vaqzaldan təzə düşmüşəm, heç nə almamışam. İndi maşından düşə bilmirəm. Deyəsə qarın ağzına düşmüşəm. Bunlar saat doyuzdurardı ya gücü. Bu mənim bir aylıq yeməyimdir, çox sağ ol. Çox sağ ol. Prava almaq istəyir, prava. Hə, on... Çox gözəl olar, amma maşınımız yoxdur. Maşın lazım olur, prava giriyorlar. Prava necədir burada, rüşvət falan da yoxsa... Yox, birinci oxumasan sonra... Qalıb atalım, tak, gözləşiyor. Aaa, yox. Yəni, sizə köməkdir testə. Burada tır provasını alın. Boş. Aha. Baxışlar, qardaş. Hızla gidiyorsan və bir kalsız gördün, nə yapma... Nə? Ağılma çox gözəl zarafat gəldi, amma eləməyəcəm. Nəysə, mən türk dilində çox kötü konuşuyorum. Türk dilində də heç bir şey anlamıyorum. Benim 250 dollarım getdi və balansım mənfi 250 dinətər. Aa, kasıs nə? Kasıs nə? Aha, yadıma düşdü. Hər şey olur, ey yerdə. Sürəti yavaşdırılsan, ey, belə qalxır, nə ilə ona? Daha da hızlanıb uçmalıyım. Doğru mu cavab mı? Daha da hızlanıb uçmalıyım.
der ben manual daha çok seviyorum kardeşim ya diyen adam ne yapar? Ay Allah, ya, koca olacağım ya burada ben bu imtihanı verene kadar. İmtihandan tezat kalmıştım. Aaa testi geçtin, tebrikler. Aaa ben neymiş ama. Şöyle bu. Ya hiç sürme sen, ne kadar yol sürme. Yani dur ve soluna bak. Bak. Yaxş baktın. Der arabanın ağzı. Der arabanın ağzı. Geç sonradan. Der arabanın ağzına sıçtın. Yaxşı bir danış görək səni bu şəhərə nə gətirdi. Mən belə heç nə, vallahi mən özüm görüb gəlmişəm. Tariflərdə ki, yaxşı şərdi zatdır. Bunu bir köçməli bura. Elə köçəndən də qaldım burada. Görürəm, hə, sakitçilikdir, sakit şəhərdir. Bunlar mənə prava verdilərsə, çox peşman olacaqlar axırda. Şeylər, yoxsa bax. Oradan 1-4. Ha, güzel, lisenziyem var. Kanaza lisenziyem var. Ha. Zor. Dostum oradasan. Ha, kömel ne yaparım bunu? Kömel ya. Geldi davay. Dostum kaçtım. Sada kucağında otusturma, ben ne olur maaşını sürende. Geldi. Biraz bilsem Murat, kucağında oturdum böyle pis çıkmasın da. Allah. Yakışı oldum. Göy dişimde. Ağır oldu, ne ağır oldu, sen yıkıldın. Orada kassablığı seçin. Baş işe gir. Niye eminli kassablık? Bir tane onu diyorum. Çünkü orada babat var. Yakışı. Ne? Alındınız. Gez kassabım. Yo gez. Ha burada kesireyi biz mal. Ha bak buradan pul verin şey. Maşın götür. Ha. Bu şəhərə girən gündən ilk saniyədən bildim ki, bu şəhər belə sakitdirsə bunun arxasında nəsə var. Ay, ne iləz olan? Söyləyə gəlmi maçdı. Maçı deyitələrdi. Bundan qoy, bir mudu deşiyi var burada, orası mı? Maşının qavağı yoxdur, Murat. Gediyi alıyordur da. Getmir, getmir. Bağım. Bütün her gün şeyim yok diye ehliyyatım. Gözde tezden maşın götür. Valla pulum yoktu ödemeye hesareti. Ha gözlüğün neyini ya bunu? Dur. Daha ne zelzelə? Benzinim azdı, benzinim kurtarır. Ne zelzelə? Anons ad verir, 2 dəqiqəli zelzelə. Ne zelzelə? Güvenli yer aradı, bu hayatta güvenli yeri yoktu etrafı. Sınav,
Ne? Moral sürüyor, operatöre bakıyoruz. Jack Urban yanına dedi, olarak hissedilir Jack Urban'a. Benzinim yoktu, nagarım az kalır. Bir şey var brat, benzin kıtardı. Dedim benzin burada, harda. Harda? Yok bir dakika benzin yeri. Hadi bu arada görmüyoruz lan orada. Diyan indi iterleyip bunu. Avukular, teyim şerbi. Benzin kıtardı brat, iterleme lazımdı başını. Aa, ondan bay bay. Ay, siz kalın burada, ben sizi gel götüreceğim, yakşı. Yakşı. Bele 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 bele. Alo. Salam brat. Alo. Hey sen brat. How ye? Hoş gelmişsin. Aa, GPS göndermeyi öğrendim. Yeri falan. Sağ olun. Sağ olun. Necəsiz beyler? Hoş gördünüz sizi. Hoş gördük. Ne tər GPS göndersen bana da öğret. Telefondan başım sana. Demeli, sen ilk önce telefonun mouse'la işleyir yoksa düğmelerle? Oha, burada nasıl olur ha? Çok bile. Oha, nasıl olup durdu? Oha, oha. Kaçak, kaçak, kaçak. Mağı götürmek lazımdı beyler, mağı. Mağ da bu şehre kötüb. Şeydi, nədə onun adı? Harada da onun mağ? Mağı taparıq. Bir dənə mən deyə diyor. Allah! Oy bro, oy bro, oy bro. Aaaaaah! Ama lezzet eləm. Poysun maşını 350 ilə gedirik. Pulunuz var yoksa banka borcunuz var? Yok, borc yoxdur. Bankda bir yaxın dollarım var ama götürməyə yəqin ki bank lazımdır, bankamat. Aa, mən bilmirəm, mən getdim yatmağa, gəldim, oyandım ki, üzə borc üstündəyim. Mən niyə 900 dollar borcum var, plus da bankda 1200 borcum var. Nə təhər? Aa, mağı gördüm. Aa, mağ, sən də bu şəhərə köçmüsən. Salam əleyküm, qardaş. Əleyküm, salam əleyküm. Əleyküm, salam əleyküm. Mağ, əyləş getdik. Sağ taraf, evet, sol taraftan, okay. Sol taraftan. Atır, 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 atır. Bilmem. Ha, demeli tanış edeyim. Bak, bu bizim sürücü dostumuz. Nahid'di, bu şehre köçəndə bizə kömək oldu. Hələ evimiz yoxdur, evimiz olanda qonşu olacaq. Babaşı tanıyırsan, təbii ki, babaş da bura gəlib köçüb. Sən də gördük bu şəhərdə. Xoş gördük. Ümid edirəm bir yerdə bir biznes qurarıq, ümid edirəm bir nəsə bir şey qurarıq, təşkil eləyərik. Ha, bizim söhbətimiz vardı, Nahid bizə şəhəri izah eləyirdi. Ha, indi siz sual verin. Maraqlı nə varsa, mən deyim olsan davabın sizə. Ha, birincisi kasıbçılıqdır, borc içində üzürəm. Mənə pul lazımdır. İndi işləməzsiniz, qardaş. İşləyək, işləyək. Burası qəssablıq çox uzaqdır. Ay, nə olsun? Sən hələ şey eləməyəcək. Sən benzinci işləsən, vaxtı uzaqdır. Nəyəsən mənlə? Murad, sən yadımda da 6-cı sinifdə suqalıq eləmişdin. Ona görə biraz borqa bilə. Öldüm, ey mən. Aaa, Mark! Mark! Mark, bağışla, Mark, ciddi deyildin, Mark! Mark! Mark, nefes al, Mark! Bağışla! Mark, bağışla, Mark! Mark! Mark, Mark, bağışlayıram, 6. sınıftaki sıkalığını bağışlayıram, Mark! Mark, cevap ver, Mark! Mark, şu dostlar arası adın çıktı. Aparak ambulans, aparak hastahaneye mağı. O kadar pisem ki havada kalmışam. Ay da yürüyen patladı ki öyle.
Mağın ayakları maşının altından sıkır. Mən de ayakları da kırılacak onun çatana kadar. Maşı da yukarıdan. Mağ necə hiss eləyirsən özünü? Burad 43 saniyəsər öləcəm deyəsən. Mağın təcili xəstəxanaya aparmaq lazım. Ay da öyle. Mən səni dost sayırdım belə. Ay, gel hadi. Burad bağışda, ürəyimdə qalmışdı Burad bağışda. Sən niyə dedin bunu? 6-cı sinifdə suqalıq eləmişdi müəllimə məni. Birdən reski beynimə düşdü belə, beynim çöndü. Heç nə basmamışdı. İşığa getmə Burad, işıq görsən işığa getmə. Mən xəstəxanada olmasam öləcəm yəni, bax. Sizin vicdanınızdadır bax. Çatdırırıq sən, narahat olma. Mağ, səni görmək çox gözəldim. Mağ, səni görmək çox gözəldim, Mağ. Sevindim. Sağ salamatsan, şükür. Yaxşı, gedək sürək yemək yeyək, nə var, aparmaq lazımdır. Xəstəxanadan təzə çıxan adam nə var? Nəfəs aldım. Gəlin, getdi, aparmış, gəzdi. Gəzdi, bax, gəzdi. Bizə pul qazanmaq lazımdır. Gəlin, adaş. İşləyirsiniz, gəl, aparın, gəzdirin. İşləyək, Burad, işləyək. Ayda. Oba, mənə maaş gəldi. Heç nə eləmədiyimə görə maaş gəlmiş. İşsizlik, 190 manat kömək. Hə, bizim həmişə söhbətimiz yarımçıq qalır. Bəs burada... Ay! Ağzı üstə sürüşdüm, relsin üstünə düşdüm. Bravo! Aa, haramsa qırıldı bəylər. Ölmə! Baş üstə, Burad, baş üstə, baş üstə reis. Hadi get də buradan. Bizə də gəl, səhətdə bizə də gəl, bizə də gəl. Böyük bir xəbər eləm. Babaş, uyxudan qalxalım. Şey. Burad. Dayan, mən bu tavuqlar mənim cibimə nətər yerləşir. Çox xoşuma gəl. Kəsirəm Burad, kəsirəm. Biraz aralıdır, qan üstünə sıçrayır. Kostümüm batar. Naz adı danışan. Nazanın səsini oxşuyur. Burad, haradasan? Ləzzət edir də bunun səsi. Mən şeydə... Ama gözdə, mən aradayım ola. Benzin... Hala, niyə ad boy verirsən? Gözdə GPS-dən göndərim səndə. Göndər, Burad, göndər. Burad, bağışda maşın qırağını əzdim. Bir dənə babaş bizə bir dəqiqə GPS atacaq. Jatdı deyəsən. Jatdı. Bilmirsiniz, marihuanada, marihuanada yaxşı pul yoxdur. Nə dedilər? Cart. Ölüb yerə girmirsən, nə uğraşdı. Bayaq sonuncu dəfə elə deyəndə maşının içindən sürüşdüm, çıxdım. Burad, mən taksi şirkəti olsaydım, sənə maşın verməzdim. Atın. Haa, bəylər, sizi gələnə qədər burada biraz əylənirdim mən öz-özümə tək. Bir an gözlüyün rəqsi qutarım. Haa, vəsə. Burad, sən can, gələn dəfə yadıma sal kəməri bağlayayım, sonra sürürüm. Bir də belə pisikmək istəmirəm. Babaş gözdə. Babaş gözdə.
Burak benzin dolduram hemen. Valla yanımda zırışma gelirdi. Dayı kırılmış ham da. Polisten oğruları şeydi dava gelir. Dış. Ben de kaçmağa yol axtarıram. Qabağımda dava edirlərdi. Bilmirəm oradan gedim. Dəydim axır polis maşında. Dəydim polis maşında polis deyir. Yox ay yox yox. Nə deyir? Polis deyir aslılar ojna. Mən də benzin harada doldurursan? Yol üstü. Yol üstü dolduram da indi prosta bilmirəm nəsə saxlamışam doldurmaq istəmir deyəsən qutarıb benzin burada. Bəlkə şeydir, o düzgün saxlamalısan, düzgün saxlamamısan? Ola bilər, indi düzgün saxlamağa yoxlayıram. Aa şeydir, bir dənə deyəcəyim. Məndə də oje çıxdı kimin depozit əvvəlcədən pul. Hə də çıxır, sonra maşını qaytarsan kimini qaytaracaqsa. Adım yanım var. Gəl Burad, gəl sən də vur benzin. Sən də vur Burad benzin, mən vururam bucaq. Burad, sən haradasan böyle gecikirsən? Çatdın sən. Mən Nahidin yanındayam. Nahid nə var orada? Çatdın sən. Mən yox, gözləyirəm burada. Sizi görürəm. Ala körpünü indi keçdim, sulu körpünü. Aha. Əbta gördüm, körpü. Nahidi gördüm, davay, Nahidi gördüm. Okey. Gəzəllə! Ala yetti. Ala o 7000 gözümün qabağından keçdi, başa düşürsən? Nətər bacardın onu Şumaşır. Ay, gülmədə qanmam. Babaş bizi qoydu getdi, gəl, aparaq çatdıraq. Bu oyun temadır da deyirəm ətağa. Sen zavladın. Olsun da ne farkı var, saklamışam da təmiz yerdi saklamışam. Buradan toyuq kokuysa gelir. Babaş gel. Gel sen öyrədək toyuq kəsməyə. Gel kişi ol gel. Buradadır. Ha. Gel gel. Mag gelir. Hala ne mag? Ona gəzaydı ha. Hadi git da. Git da. Bak burada tavukları yığırsan. Ay bir yerde dur. Dairenin içinde dur. Neçen dana? 20 dana. Tavuk yığırsan, kəsirsən sonra tavuğu. Harada, neçen yığdığım harada yazılır? Aşağıda köşkdə yazır, inventory'de de bakabilirsin. Yani cibinde bakabilirsin de cibine yığılır. Tavuklar o kadar balacadır ki cibine yığılır. İndiki toyuqlar da toyuqlar deyil burası. Hə sintetik de bu, düzgün yaxşı toyuq deyil bu. Getdim, hemen getdim, 20 oldu. Hə hala gedirəm. Hə çox bilmiş, toyuqu diri diri aparmısan, gəl bura. Burada kəsirik. Hə, kəsirik. Adam balkonda ferm açacaq. Kəsirdim, hemen getdim.
Ne bomba değil. Ay telefonu elinden bırak. Yo, boş eline bakırsan babaş ne olup yaxşısan. Bundan sonra çıkıp gedirik. Bundan sonra yox, doğramaq lazımdır. Bu indi doğrama. Bu toyğu kəsif doğramaqdır. Yox, bu kəsmək deyil, biz doğramalıyıq sonra. Yəqin qabaqdadır da. Xoşuma gəldi, məntiqin işləyir. Bax, məntiqin işləyir burad, xoşuma gəldi. Oo. Xırda doğra kebablıq. Kebablıq yaxşı yedir adətən. Gedirik daha burad, gedirik. Bili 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 bili. Dara gedirik. Ala bu zəngdən yoxdur, gəl arxamca. Bir də ki benzin doldurmalıyıq yolda. Yolda doldurarıq ki. Burası sürətini yığ da burad, sürətini yığ, çox süzlənk geçsən. Aa, niye niye 115'dən yuxarı qalxmır? Ben, səninlə tər keçirəm. Ha burada kontrol var, biz böyle danışırıq zor. Ne bileyim Murat, yayın ki yoktu. Oy biraz saat önce 1 olur be, indi görürüm ben telefondan. 12'di saat, 1 değil. 12. Be. Ay be. Yol çok uzak diye uğraştı, yorur adamı. Yani da Murat. Arxamca çata bilirsən. Özün maşını ala bilirsən hə özlə. Nə təri? Özün maşını ala bilirsən hə sən dair. Mən ala bilərəm amma yüngül var maşında dedi ki məsləhət görmədi almaq. Hansı məsləhət görür bə? Biraz pul yığıb yaxşısını almaq. Bir də ki maşın olsun elə para qoyasın maşını. Aa bax onu soruşmaq lazımdır nahiddən. Deyəsən qarajlar var, gördüm bayaqları. Qarajları götürürsən 1000 dollara falan sən olur. Onda zor. Deyəsən kiralıq deyə aylıq falandır. Yaxşısan, gəl çat hələ mənə. Sən haqqında sürə bilmirsən yoxsa? Birincisi maşın ne bileyim çok yığmır sürat. İkincisi de ki hə, biraz ehtiyat edirəm şeydir. Aşıb eləsə yani bütün işim pox olacaq. Yox maşın fırlanır. 131 ilə gedirəm mən. Oy bre 110'dan yuxarı deyil bu. Day ne bileyim mən sürat yığırım. Xəritədə baxsan, xəritədə baxsan şəhərin içində cənubda taslim nöqtası var. Ora aparmalısın. Nə nöqtəsi? Teslim nöqtəsi, taslim neydi? Teslim. Ah siz yolda neyləmisiniz? Murat, motor yandı. Gözümün altı da qaraldı. Anne inersen. Murat yolu kesmişim. Ne eləyə bilərik Murat burada? Ay gəlin gedə şey eləyəm. Kahrolsun. Kahrolsun. Adı maşınım, adı maşınım. Da nə araq bəs bu belə qaldı axı. Bunun burada şey eləmiyəm. Sən çək ver bəni. Murat! Ha! Çək ver qırağda saxla. Qırağa saxlayamıram axı iş orasındadır. Brat, maşın motoru yandı yolda. Brat, maşın motoru yandı yolda. Niye? Bilmirəm. Ne olacak bas? Təmir lazımdır. Təmir çağırmaq lazımdır yəqin ki. Nahid bəy, bəs biz necə eləyək təmir eləyək maşını? Yolu var təmir eləməyin. Qucağını alıb apara bilərsən maşını. Başka da istedim, cümle koyuyor.
20 dənə tavuq yerləşən cibə maşında yerləşir yəqin ki. Bəli, brat. Dur, mənim maşında. Mən onda yavaş-yavaş gedim da, yoxsa gözləyim. Mağazin varsa yaxınlarda, mağazində təmir şey olmalıdır, onu almaq lazımdır. Gözləyim. Brat, bəlkə təmir üçün nəsə ala bilək yolda? Ala bilər, yə prosto şeydir. Burada yaxında yox da xınadır, qabağdadır. Bir dənə belə elə də, mən burada gözləyim, səni alıb gətirə bilərsən, Pabraski. Aa, dur, geldim. Aa, Burad, sen benim xilaskarımsan. Ben sana ne kadar borçlu, Burad? Sen bana 10 bin. Soğuş gelmedi, Burad. Ben zarar edelim. Heç ne kadar. Aa, öyle şey mi olar, Burad? Təmir pulu falan, zat. Ayıbdır, ayıbdır. Lazım değil. Burad, öpürüm de. Yani sen olmasaydın bu şehirde ölüp batmıştım da yani. Otur, sür, sür. Bir dene sen de Burad, öpürüm. Şey deyir, benim pulum satmıyor, 1500'lü. Allah, təmir aldı. Nahet, sağ olsun, gel. Get, düzeldi ya sen de, gelirsin. Aha, ha, yoldayım, gelirim ha. Aa, ben saklamıştım mağazaya göre, gözlü onu da gelirim. Ha, öpürüm, aradasın, hansı mağazadasın? Aşağı yola düştüm, burada qəsəbə vardı, oraya girdim. Avtosalonda nəsə auksiyon var, gidə baxaq. Çatsaq. 0.25-də. 8 dəqiqə. Çatmarıq axı. 2 mil qalıbdı, benzin də yarımdı. Benzin doldurmayacaq, məncə yaxşıdır, çatar. Ha, yaxşı onunla. 150 ilə gedirəm mən də maşın. Amma ona görə çırpıldım da elə. Hara çırpıldım? Ne? Palit eləməyək, palit eləməyək. Burad, Nahid yolda qaldı, gedirəm onu götürməyə. Harada qaldı ki? Nə bilim Burad, gedirəm indi ora. Gəl Burad, gəlləş. Maşının hara getdi Burad? Xarab oldu, motoru xarab oldu. Düz duradı. Can Burad, can. Mən də getdim özümü qayaya çırptım yenə. Bele. Alo. Haradasan? Ala yenə mi ortada qaldım? Aa, yenə ortada qaldım. Bla. Nə oldu? Ala yenə maşın dayandı. Niyə? Ala nə bilim maşın istiliyor. Ay bla. Ala 20 mil qalıb, 20 mil qalıb. 200 ay bla 0.2 bla. Mən dedim özü. Maşını düşmədi. Arxada itələ bura maşın götürüm gəldim. Heç bir şey, davay. Gəldim. Abşam 2000 ziyana düşdüm. Alo, ki salam brat. Öz maşındır bu qığa. Hə, mənimdir, mənim. Aa, can sağlığı ilə. Sağ ol, thanks man. Gəl qızıma getdik. Qaqa, yandıranın olmaz. Yox, oturu getdik, oturu getdik. Allah nəfsi, sevgiləm oldu. Mən maşı kirəvəliyidən eləyim.
Gülme. А папа ж бля бля ваш бля. Kəməri taxtım hələ ehtimala qarşı Pırat. Ha, yaxşı elin, yaxşı. İşə gördüm nəsə düz getmir maşın. Bir dəqiqə, taksiyə nə oldu? Tezdi o. Taksi işdi də Pırat, adam işdiyə işdiyə, taksi işdiyə işdiyə, gör nə alıb özünə. Bir dəqiqə, bu qaqaş taksi necə işləyirdi ki, biz qaqaş bütün bizi şəhər gəzdirdi, bir köpüyü də vermədi ona. Ha, bu da şəhərdə, şəhərdə tələsizdə məndən hədiyəm olmuş. Hay, öpürəm. Bak maşını özünü çırpmıştın, harca salmıştın az qala. Reis, reis. Ha. Bir an mağazında saxla pulu vururum da. Buraya, buraya başlayalım. Bir an mağazında biraz aktif olacaksın inşallah. Getdik. Getdik. Yaşlan sen sen gelin de. Akşamınız gır böyle. Gidey gidey böyle, her vaxtınız gır. Axşamınız xeyir bəylər, axşamınız xeyir, xoş gəlir. Bu da vaxtdan keçmişdir, ona görə. Hə, nə oldu? Bəlkə lağdan qapı bölməyə nuşun birinə üstünə biraz yazıb. Kurban sağlığı olur gitti. Sakın o kızın peşelerinden korkutma. Kurban sana şaşırsın. Kurban. Ben itirmiştim burası. Sen korkmuşsan ben ne ha? Ben bilce korku Allah'tan korkma. Yok korkma. Yapışır. Allah'tan korkma. Allah'tan korkmak lazım. Kesin ben yanına geçen edim hadi. Allah'tan korkmak lazım. Korku. Korku. Mojit sürek minye. Reis sana iki baş dedi. 15 sıpılı yoktu. Oradan cibinde peraşkı var. O sizin sistemde gösterir o şeyi. Murat, nahit. Ha. Sen can o neydi? Pazar idi Murat. Aha, yarın da maçı satırlar. Olacak da. Deme Murat, deme. Ay gel bura, gel bura. Komutanım Davud'un. Ay hanım, ay hanım, ay hanım. Ay hanım, ay hanım. Ay burada bir şey görərdim Murat. Bayaq bir dənə qızı öldürdülər çöldə. O öldü o. Lan, ala mənə sataşırlar, pedofil zat deyirlər. Nətər yəni başa düşmədim. Deyirəm uşaq gözləyirəm, deyirlər nə uşaq zat, pedofil zat sansə. Nahid arasa qaçdı getdi. Ama maşının qiymətinə hardan baxırıq? Bilmirəm Murat, mən bir dənə burada maraqlı mənzərə baş verir, ona baxıram. Onlar nə edir, bak şu. Burada deyəsən maşın çütləşdirirlər, belə maşın bazarında. Deməli maşınlar belə yaranırmış, hə? Çıxı sənə sən. Aydın da. Ha Septin. Murat, burada maşınını cərmə meydançasına apardılar sənin. Ay, qalmağı da be.
Ay sen bu da. Ay la sen bu. Allah DLC'yi dedim apartman magazinine sıra geldiler apardılar maşını. Çekilecek diye maşını.